məkanında Azərbaycanın əsas müttəfiqlərindən biri də Ukraynadır. İki ölkə arasında dəniz və quru sərhədləri olmasa da, daim isti münasibətlər mövcud olub. Bu əlaqələr beynəlxalq əməkdaşlıqdan tutmuş, iqtisadi və hərbi sahələrə qədər geniş spektrə əhatə edir. Bu sırada mədəni münasibətlərin isə xüsusi yeri var. Ukrayna-Azərbaycan dostluğu müxtəlif sahələrdə inkişaf edir və dostluq münasibətləri möhkəmlənir. Bu inkişaf özünü mədəniyyət sahəsində də biruzə verir. Tez-tez mədəni sahədə keçirilən müxtəlif tədbirlər də bunun əyani sübutudur. İki ölkə arasındakı mədəni əlaqələrdə ədəbiyyat sahəsi xüsusilə seçilir. Bu münasibətlərin ən görkəmli nümayəndəsi isə Mikola Mraşniçenkadır. O, Azərbaycan ədəbiyyatının Ukrayna dilinə ən görkəmli tərcüməçilərindən biridir. Mikola Azərbaycan, Türk, Qədim Türk, Kırım Tatar dillərini mükəmməl bilirdi. Bu da ona dahi şairlərimizin əsərlərini Ukrayna dilinə tərcümə etməyə imkan yaradıb. Mraşniçenko Bakı Dövlət Universitetində oxuyub və bütün həyatını Azərbaycana həsr edib. Çox istedadlı şair idi. Azərbaycan dilini mükəmməl bildiyi üçün bir çox şairlərin əsərlərini tərcümə edib. Beləliklə də Ukraynalılara onlarla şairinizi tanıdıb. Onun fəaliyyətində 2006-cı ildə Azərbaycan poeziyasına həsr etdiyi antologiyası xüsusi seçilir. İki ölkə arasındakı münasibətlərin inkişafında əməkdar mədəniyyət işçisi, şair, tərcüməçi, ədəbiyyatşünas Abbas Abdullanın da böyük xidmətləri olub. Kiyevdə Ukrayna Elmlər Akademiyasının Şifçenko adına Ədəbiyyat İnstitutunda təcrübə keçən incəsənət xadimi yaradıcılığında bədii tərcüməyə xüsusi diqqət yetirib. Ukrayna ədəbiyyatından çoxsaylı tərcümələrin müəllifidir. Abbas Abdullah həqiqətən də tam bir dövlət xadimi idi deyə bilərəm. Çünki ömrünün son günlərinə qədər dövləti üçün, dövlətinin rəfahı üçün çalışan biri idi. Hər zaman yadımdadır ki, o Mikola Mraşniçenko ilə öz xatirələrini danışırdı masa arxasında ailəmizlə toplananda. Hər iki görkəmli ədibə həsr edilən tədbir keçirildi. Marina Qançarukun moderatorluğu ilə təşkil edilən ədəbi bədii axşamda Mikola Mraşniçenko və Abbas Abdullanın fəaliyyətindən söhbət açıldı. Onların Ukrayna-Azərbaycan dostluq münasibətlərində əvəzsiz xidmətlərinin olduğu vurğulandı. Seymur Novruzov, Xalid Əliyev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.